Aparıcı Şale Elizade ATV Tele kanalında 7 Canlı adlı programına start verip akşam az haber verir ki öten gün yayımlanan buraxılışında aparıcı geyimi ilə diqqət çəkib. Müsahilə programda qara arxası uzun, ön hissəsi qısa paltar geyinib. Onun libası sinə dekoltesi ilə diqqət çəkib. Belə ki, paltarın ön hissəsində Müsahilənin qarnına kimi uzanan yarıq onun sinəsini göstərib.